Salam, hər vaxtınız xeyirli olsun uşaqlar. Ümid edirəm yaxşısınız. Bizim bugünkü mövzumuz Azərbaycan dili 2-ci sinif KSG, yəni kiçik summativ qiymətləndirmə 5 olacaq və bunun izahını sizə verəcəm. Deməli, 1-ci 5-ci suallarımız bildiyimiz kimi mətnlərlə bağlıdır uşaqlar və mən bunu sizə aydınca şəkildə izah etməyə çalışacağam. Deməli, ilk sualımız mətnlə bağlı olduğu üçün biz elə mətni sizə izah edeyim aydınca. Deməli, mətndə bundan danışılır. Bir həyətdə balaca bir çəpiş yaşayırdı. Onun buynuzları təzəcə çıxmışdı. Çəpiş buynuzları ilə fəxr edirdi. Onları hamıya göstərmək lazımdır. Kimi gördü, yanına qaçıb dedi: "Buynuzlamaq istəyirəm. Gəl buynuzlaşaq." O Hind toyuğuna yaxınlaşıb dedi: "Gəl buynuzlaşaq." Hind toyuğu lələklərini qabartdı. "Məndən uzaq dur." Daha sonra çəpiş həyətdə toplanı görüb ona yaxınlaşıb dedi: "Gəl buynuzlaşaq." Toplan hürərək dedi: "Əl çək, səninlə oynamağa vaxtım yoxdur." Çəpiş qoca qoyunun yanına qaçdı. "Gəl buynuzlaşaq." Qoyun dedi: "Məndən kənara dur." deyə qoyun çəpişə güldü. "Səninlə buynuzlaşmaq mənə yaraşmaz, sən balacasan." Deməli uşaqlar, bizdə mətndə nə soruşur? Çəpiş niyə hər kəslə buynuzlaşmaq istəyirdi? Çünki göstərmək istəyirdi ki, buynuzum çıxıb. Bəli, cavab A variantıdır. Yenicə çıxmış buynuzlarını hər kəsə göstərmək üçün. 2. Qoca qoyun nə üçün çəpişlə buynuzlaşmaq istəmədi? Çünki qoca qoyun yaşca çəpişdən böyük idi. Ona görə də dedi ki, yaşıma uyğun deyil səninlə buynuzlaşmaq. Buradan vaxtı olmadığı üçün xeyir, oynamağa həvəsli olmadığı üçün xeyir, çəpişdən qorxduğu üçün xeyir, amma C variantı daha düzgün cavab sayılır. Çünki qoca qoyunun buynuzları hər halda daha böyük olar da uşaqlar, düzdür? Yəni yenicə doğulmuş çəpişdən. Deməli doğru cavabımız C variantı oldu. Sual 3. Çəpiş nəyin balasıdır? A. Keçinin, B. Toyuğun, C. Qoyunun. D-də bu yazıblar uşaqlar. Deməli bu deyil də buzovundur. Yəni D-də buzov yazmaq istəyiblər, bu hissəsi düşüb. Deməli uşaqlar, çəpiş nəyin balasıdır? Doğru cavab əlbəttə ki, keçinin. Yəni doğru cavab 3-də də A variantı olacaq. Sual 4. Mətndə hansı heyvanın adı çəkilir? A. Nədir belə? A. İt, B. Toyuq, C. Keçi, D. Hinduşka. Birinci hinduşkanın adı çəkilir uşaqlar. Deməli doğru cavabımız elə hinduşka D variantı olacaq. Sual 5. Qırmızı rəngdə verilmiş cümlənin hərəkəti və icraçısını qeyd edin. Hind toyuğu lələklərini qabartdı. İcraçı kimdir uşaqlar? Hərəkəti kim eləyir? İcra eləyən kimdir hərəkət? Hind toyuğu. Hərəkət nədir? Qabartmaq. Deməli Hind toyuğu icraçıdır, hərəkət də qabartmaq, qabartdı. Sual 6. Hansı cümlədə hərəkətin icrası gələcək zamanda baş vermir? Bir gün biz qalib gələcəyik. Sən də mi bizimlə qalacaqsan? Qalx bu kitabları səliqəyə sal. Birdən o da məndən düşünənər. Yazmaq əvəzinə cümləni səhv yazıblar, amma yenə də ərlə bitir. Bu da gələcək zamanda uşaqlar. Amma C variantında qalx bu kitabları sərgiyə sal. Əmr tipli cümlələr əsasən indiki zamana aid olduğu üçün doğru cavabımız C variantı olacaq. Çünki o nədir? İndiki zamana aid deyil. Sual 7. Etibar hər kəsi sevindirmək üçün əlindən gələni edirdi. Hökm ilə bağlı hansı fikir doğrudur? Mücərrəd isim həm də insan adı bildirir. Bəli. Mücərrəd isim həm də insan adı bildirir. Cümlənin icraçısı hər kəsdir. Xeyr, etibardır. Cümlənin hərəkəti gələcək zamandadır. Gələni edir idi. Edir nədir? İndiki zamanda. Bu da səhvdir. Cümlədə bütün isimlər konkretdir. Uşaqlar, burada bir dənə iki isim var. Bu da yanlışdır, amma doğru cavab A variantı olacaq. Çünki mücərrəd isim həm də insan bildirir. Yəni burada etibarı həm
mücərrəd isim kimi düşünmək olar, həm də insan adı kimi düşünmək olar. Amma burada bir yanlış da var uşaqlar. Mən bunu diqqət almadım əslində. D variantında baxaq. D variantında 2 dənə isim var cümlədə, düzdür? Etibar və əlindən. Əli var da, əl. Yəni uşaqlar, deməli B və C konkret yanlışdır. A və D variantı arasında qaldıq. İndi A variantı yanlış olacaq əslində. Çünki mən yanlış oxudum əslində. Mücərrəd isim, etibar mücərrəd isim deyil axı. Desəydi ki, insan adı bildirən isim həm də mücərrəd məna bildirir, onda düzgün sayıla bilərdi. Amma burada deyir mücərrəd isim həm də insan adı bildirir. Etibar burada mücərrəd isim deyil axı. Yəni A variantı səhvdir, deməli doğru cavab D variantı olacaq. Burada cümlədə bütün isimlər konkretdir. Bəli, bir etibar olacaq, bir də əl ifadəsi olacaq. Əl də nədir? Həqiqətən də konkret isimdir. Deməli doğru cavabımız D variantı oldu. Sual 8. Bir qoca alma ağacı əkirdi. Uşaqlar ona dedilər: "Bu ağacı niyə əkirsən? Onun meyvəsini çox gözləməli olacaqsan. Sən ki onun meyvəsini yeməyəcəksən, nə üçün zəhmət çəkirsən?" Qoca onlara belə cavab verdi: "Düzdür, mən yeməyə bilərəm. Amma başqaları yeyəcək və mənə çox sağ ol deyəcəklər." Mətnin mövzusunu müəyyən edin. Mətnin mövzusu vətənpərvərlikdən burada söhbət getmir. Dostluq yox, ana sevgisi yox, zəhmətkeşlik. Doğru cavab A variantı oldu. 9-cu sual. Bağdakı hovuzda saysız hesabsız rəngli bəzəkli balıqlar üzürdü. Yuxarıdakı cümlədə danışılan hadisə harada baş verir? Bağçada, evdə, həyətdə, dənizdə, bağdakı hovuzda. Əlbəttə ki, bağdakı hovuzda. Deməli, doğru cavab D variantı oldu. Sual 10. Qayıqçı sözünün tərkibi hansı bənddə doğru verilib? Ad bildirən söz plus ç, hərəkət bildirən söz plus ç, əlamət bildirən söz üstəgəlinsin ç, əlamət keyfiyyət bildirən söz plus ç. Xeyr. Deməli uşaqlar, qayıqçı nədir? Qayıq. Üstəgəlinsin ç, yəni isim bildirən ada, yəni adın üzərinə ç gəlinib. O da doğru cavab nə olacaq? A variantı. Onda A variantı oldu. Sual 11. Gözlə görünməyən varlıqlar, gözlə görünən varlıqlar. Yəni mücərrəd və konkret. Qayğı, nifrət. Bu gözlə görünməyəndir. 1-ə A, B. Gözlə görünən isə dağ və ağacdır. 2-yə C, D. 1-ə A, B, 2-yə C, D. O da A variantı oldu. 11-də doğru cavab A variantı. Sual 12. Uyğun xanalara, yəni doğrudur işarəsini yazın. Təsdiq, inkar. Oxumaq nədir? Təsdiqdir, düzdür. Bəli. Qazmır. Qazmır nədir? Qazmayır. O, məsələn, quyunu qazmır. Qazır, qazmır. Bu inkardadır. Deməli, oxumaq təsdiqdə oldu. Qazmır, inkarda oldu. Saymaq təsdiqdədir yenə. Toplamaz. Məsələn, o əşyalarını toplamaz. Burada da inkarda oldu. Deməli, uşaqlar, siz 1-in 3-ün qabağına təsdiqdə qoyacaqsınız. İndi onu göstərə bilmirəm. Bir dəqiqə zəhmət olmasa. Belə deyim uşaqlar, bir saniyə. Oxumağa təsdiqdə qoydunuz. İnkar hissəsi bu bir tərəfə düşüb. Qazmıra burada V qoyacaqsınız. Saymağa burada V, toplamazda burada V. Və belə. Belə olacaq ümumi hissə. Sual 13. Nöqtələrin yerinə hansı söz uyğun gəlir? Hərəkət bildirir, keçmiş zamandadır, nə etdi sualına cavab verir. Əgər uşaqlar nə etdi sualına cavab verirsə, deməli sonu d, di, du, ilə bitir. Qulaq asır, hərəkət bildirir, amma keçmiş zamanda deyil, indiki zamandadır.
A variantı səhvdir. Yola nədir? Yola çıxacaq. Yola çıxılacaq. Aha. Bu keçmiş deyil, indiki də deyil. Bu gələcək zamandadır. B də yanlışdır. Təkrar edin. Bu indiki zamana aiddir. Çünki bu nədir? Əsl indiki zamanı bildirir. Çünki əmr cümlələri əsasən indiki zamanı bildirir. D variantı sual verir. Dediyim kimi sonra D ilə bitməli idi. Elə doğru cavab 13-də D variantı oldu. Sual 14. Hansı cümlədə hərəkət inkardadır? İnkardırsa mamə ilə bitir ya da mimi hissəci olmalıdır. Həyat həqiqətən çox gözəldir. Burada heç nə yoxdur. İmtahanın köməyi ilə hər kəsin ürəyincə oldu. O gecə qonşular narahat oldu. Havalar soyusa da hər gün qazlar kəsilirdi. Uşaqlar, burada heç bir inkar görmədim axı. Neysə uşaqlar, 14-cü sual səhvdir. Çünki burada hərəkətdə inkarda olan feil yoxdur. Sual 15. İnkarda olan sözlərdən hansında inkar şəkilçisi olduğu kimi verilmədi? Yəni şəkilçisi olduğu kimi verilməyib. A variantıdır uşaqlar. Çünki dediyim kimi indiki zamanın inkar şəkilçisi olduğu kimi yazılmır. Yəni qrammatik cəhətdən düzgün deyil. Yəni olduğu kimi yazılmır. Gələcək, gəlməyəcək. Mamə burada var. Qoyur, qoydu, qoymadı. Burada da olur. Baxmaq, baxmamaq onsuz da məsdərdə heç bir problem olmur. Amma indiki zamanda, yəni dediyim kimi A variantında qorxmur yox. Qorxmayır olmalıdır. Burada mayır. Baxın uşaqlar, burada mamə hissəciyi belə olmalıdır, amma qorxmur yazılır. Düzdür, qorxmur sözü də düzgün yazılıb, amma ilkin variantı qorxmayırdı, yəni qorxmayır. Baxın belə. Yəni mamə hissəciyi burada olmalıdır. Deməli onda doğru cavab A variantı oldu. Sonuncu 2 sualımız qalıb. Verilmiş sözlərin tələffüzünü qeyd edin. Dırnaq sonu x ilə bitəcək. Bəlkə bunu yazdım. Onda bunu yazdım da məcburi. Dırnaq. Uşaqlar D-də olduğu kimi tələffüz olunur. Səyiddə iyi gəlir. Axırı da t kimi olur Səyid. Kainatda kainat uzanma var və y artırılacaq. Kainat. Radio isə bir dənə y əlavə olunacaq. Bax belə uşaqlar. Dırnaq, dedi, Səyid, kainat və radio. Sonuncu sualıma keçsin və bitirək. Hansı cümlənin icraçısı peşə bildirir? Şahin. Ağırdığı üçün həkimə getdi. Burada icra eləyən kimdir? Şahin getdi. Şahin peşə bildirmir. Normaldır. A variantı deyil. Şagirdlər müəllimlərinə sürpriz etdi. Şagird peşə deyil. Müəllimlər üçün tələbələrə tapşırıqlar hazırlandı. Müəllimlər tələbələr üçün tapşırıqlar hazırlandı deyim, olmalıdır. Əslində cümlə səhv qurublar. Nazirlikdən həkimləri vətənimizə gətirdi. Nazirlik əslində peşə deyil. Burada müəllimlik peşədir. Doğru cavabımız nə olacaq? C variantı. C variantı doğru cavab oldu. Uşaqlar, belə özünüzdən müğayət olun, sağ olun, salamat qalın. Dediyim kimi kanala abunə olmağı unutmayın ki, görürsünüz arada kəsəgələrdə belə səhvlər olur. O səhvləri sizinlə birlikdə paylaşıram, bölüşürəm. Mən də təkrar biliyimi təzələyirəm sizlərlə.
və daha yaxşı bir təhsil üçün kanala abunə olmağı və bəyənməyi unutmayın. Özünüzdən müğayət olun. Görüşənədək.